Allahümme ceal siyami fihi siyaməs saimin. İlahi, bugün mənim tutduğum orucu həqiqi oruc olanların, oruc tutanların orucundan hesab et. Bu ifadə o qədər dolğun ifadədir, o qədər insanı düşünməyə vadar edən bir ifadədir. Buradan görünür ki, elə hər tutulan oruc da Allahın istədiyi orucdur. Ona görə burada oruc olan şəxs artıq bunun fərqinə varır. Deyir, Allahım, mənim bugün tutduğum orucu sənin üçün həqiqi tutulan oruclardan qərar ver. Və qiyami fihi qiyamel qaimin. Allahım, gecələri oyaq qalaraq və yaxud da gecələri ayağa qalxaraq sənə etdiyim ibadətləri həqiqi ibadətlərdən qərar ver. Yəni, ixlaslı ibadətlərdən qərar ver. وَنَبِّهْنِ فِيهِ اَنَّوْمَةِ الْغَافِلِينَ. Allahım, məni qəflətdə qalanlardan, qəflət yuxusuna yatıb qalanlardan ayıq, onlardan seç, onlardan fərqləndir. وَهَبْ لِي جُرْمِ فِيهِ يَا إِلَٰهَ الْعَالَمِينَ. İlahi, günahlarımı bağışla. وَعْفُ عَنِّي يَا عَافِيًا عَنِ الْمُجْرِمِينَ. Ey günahkarların günahını əfv edən Allah, mənim də günahlarımı əfv et deyə Allahdan istəyirik.